ətrafınızda olan gənclər, yeniyetmələr ən çox hansı an insanlarına maraq, yəni oxşamaq istəyirlər? Elmlə məşğul olan insanların, yoxsa kriminal aləmdə tanınan simalara? Mən onu bilirəm ki, elmə bizim vaxtımızda olduğu kimi maraq yoxdur, onu mən dəqiq bilirəm. Ona görə ki, elmdə pul yoxdur. Məsələn, özüm... oğlunuz, nəvəniz kimə daha çox elə oxşamaq istəyər? Məsələn, Rövşən Lənkəranskiya, Loxtik Olu kimi adamlara? Yox, söhbət ondan getmir. Bizim mənim ətrafımda olan... Çünki fərqli sahələrdir, biri kriminal aləmin nümayəndəsidir, biri elm adamıdır. Bilirsiniz, Lütfizadə səviyyəsinə çatmaq üçün həddən artıq savadlı, bilikli olmaq lazımdır, illər keçməlidir. Onu mənim qohumlarımdan deyə bilmərəm ki, hansısa çıxa bilər o səviyyəyə. Amma özlərinin bacardığı səviyyədə mənim ətrafımdakılar hamısı ali təhsillidirlər. Mən özüm elmlər namizədiyəm. 20 il Elmlər Akademiyasında işləmişəm. Elmə bizim vaxtımızda maraq çox idi və mən 20 ildə polkovnik rütbəsindəyəm. Çox sağ olun. Yəni ki, mənim özümün həddən artıq marağım çox olub. Elmə, öyrənməyə, yüksəkliyə qalxmağa, kariyeramı qurmağa və mən arzulayıram ki, qohumlarım da heç olmasa bir az mənə oxşasınlar, oxşayırlar da. Bizim ailədə yəni təhsilə biliyə marağı olan həddən artıq çoxdur. Amma o kriminalı Allah heç bir valideynə göstərməsin. Uzaq bizlərdən. Sual, səncə, ümumiyyətlə sən özünü daha çox kimi oxşatmaq istəyən, elmlə məşğul olan insanlara, məsələn, Lütfizadə kimi insanlara və ya kriminal aləmdə tanınan məşhur simalar, Lotu qolu kimi, Rövşən Lənkəranskiya kimi simalara və hansı istiqamət daha sənin üçün maraqlıdır? Təbii ki, elmlə məşğul olmaq istəyərdim. İstəyərdin? Bəli. Amma hansıda da ruhun dağısına yaxındır? Elə elmə məşğul olmaq. Bəs ümumi götürəndə faizlə nisbəti, gənclər daha çox hansı istiqamətə maraq göstərir? Belə deyərdim ki, indiki zamanda daha çox elmlə məşğul olan adamları oxşatmaq istəyirlər özlərini. Amma yəni, belə cəmiyyətimizdə belə bir, necə deyim, kulluq var ki, elə bil, daha çox belə, necə deyim, kriminal yönlərə doğru gedirlər. Sualı belə deyil, lap konkretləşdirək. Səncə, Lütfizadə olmaq çətindir, yoxsa Rövşən Lənkəranskiya? Məncə... Hansı daha çox, belə deyil, cəsarət tələb eləyir, belə keçmə-keçli yollar tələb eləyir? Məncə Lütfizadə olmaq daha çətindir. Amma axırda insanın daha belə mükafatlandırıcı bir yoldur. Lütfizadə və ya Rövşən Lənkəranskiya, özünüzü daha çox kimi oxşatmaq istəyərdiniz? Oxşatmağa qalanda məncə yəni özümüz olmalıyıq, amma yəni hər ikisinin yolu çətindir. Yəni hər ikisi nələrdənsə keçiblər, nələrsə əldə eləmək üçün. Ətrafdakı, ətrafınızda olan gənclər daha çox kriminala və ya elmə, yəni hansı istiqamətə daha çox meyil göstərir? Mənim ətrafımdakılar daha çox kriminala, amma yəni mən neytralam. Belədir ki, Lütfizadə və ya hər hansı bir Azərbaycanlı qanun olur. Kimə bənzəmək istəyərdiniz, kimi yolunda getmək istəyərdiniz? Əlbəttə ki, ən yaxşı yol insanın öz yoludur. Çünki insan tək də olur, tək də bu dünyadan köçür. Təbii ki, bəzi məsələn Lütfizadə kimi və digər şəxsiyyətlər kimi bunlardan və örnək götürməliyik. Onların yaxşı keyfiyyətlərini biz nəzərə almalıyıq. Amma yaxşı olar ki, onları da nəzərə almadan özümüzə məxsus öz yolumuzdan gəlir, öz modelimiz yaradaq. Düşünürüz ki, hər bir sahədə olan öz yəni, keyfiyyətlər var. Hətta ki, hər bir insan, hətta ən qəddarən zaman insanların belə az dostu. Sizin yolunuz hansı istiqamətə daha yaxşıdır? Belə deyək, qanunu olurlar, yoxsa elm adamlar? O dünya mənə təmayül uzaqdır. Siz uzaqsız, yoxsa onlarsız uzaqdır? Belə deyək, bizim hepimiz uzaqdır. Özümü o sahədə təsəvvür edirəm. Sizcə indiki gənclər özünü daha çox kimə bənzətmək istəyir? Qanuni oğrulara, belə deyək, kriminal aləmin tanınmış şəxslərində, yoxsa məsələn Lütfizadəyə və ya digər elm adamlara? Yox, Lütfizadəyə çox az adam oxşamaq istəyər. Niyə? Çünki o gücə sahib olan biraz azdır da, yəni onlar da qaçır ölkədən. Amma məsələn, kriminal aləmə girmək də özü bir cəsarət tələb eləyir. O heç sözsüz də. Sizcə, məsələn, sizin ətrafınızda olan gənclər, yeniyetmələr daha çox kimə oxşamaq istəyir? Özlərinə. Yox, hansı istiqamətə təxminən? Elm sahəsinə. Mənim ətrafımda olanlar elmə meyilli adamlardırlar, özlərini oxşamaq istəyirlər. Amma real vəziyyət elə deyil, axı siz özünüz də yaxşı bilirsiniz. Nə barədə yəni? Çünki bu dəqiqə əgər hər 20-30 gəncdən yaxınlaşsa fikrini öyrənsək, səbəbi fikrini öyrənsək, onlar kriminal aləmə daha çox meyil göstərir. Yox, bu bir reallıqdır. Ola bilər, ola bilər, amma mənim ətrafımda kriminala meyillənən adam, yəni tanımıram. Elm adamları, məsələn, Lütfizadə və kriminal aləmin bir nümayəndəsi, yəni özü kimi oxşatmaq istəyərdiniz? Qoyum Antana. Lütfizadə. Elm adamı. Yəni, heç, məsələn, kriminal aləmin heç bir nümayəndəsində bir simpatiyası yoxdur? Var. Məsələn, kimə?
Rövşən Lənkəranski. Bəs niyə Lütfzadəyə oxşamaq istəyirsiniz? Çünki o elm üzrə dahi adamdır. Azərbaycanı yəni yüksəldən adamlardan biridir. Bir insana bir sevginiz varsa, simpatiyanız varsa, niyə başqa bir adamı oxşamaq istəyirsiniz? Yəni bu necə bunu açıqlaya bilərsiniz? Necə? Deyirsiniz ki, Rövşən Lənkəranskiyə xüsusi bir rəğbətiniz var da. Rəğbət yox, yəni həm yerlim olduğuma görə ona görə. Ətrafınızda olan gənclər, yeni yetmələr özünü daha çox kimə oxşatmaq istəyir? Məsələn, elm adamlarına, Lütfizadə kimi daha kəsəbə və ya kriminal aləmin simalarına? Mən elə gəlir ki, daha doğrusu kriminala daha çox oxşatmaq istəyir. Sizcə bu nə ilə bağlıdır? Vəziyyətlə. Vəziyyətin kriminala nə dəxli var? Yəni, bilsən, nəsə olar, mən elə gəlir ki, Qarabağda mübarizə eləmək istəyirlər, almaq istəyirlər. Oxşadılar özlərin ki, gedək mübarizə eləyə gələk. Əvvəlki dövrlərdə elə idi, yoxsa sonra? Yox, əvvəl elə dövrdə. Bizi ən çox kimi oxşatmaq istəyirsiniz? Elm adamlarına, yoxsa kriminal aləmin adamlarına? Heç kimə, elə özümə bənzəmək daha üstündür. Heç kimə bənzətmək. Sağ olun.